Şurnux kəndində ermənilər evləri yandırıblar. Ermənistanın Sunik vilayətinin Şurnux kəndində 12 ev bu gün Azərbaycana təhvil verilməli idi. Newsam saytının yaydığı məlumata görə, artıq ermənilər evlərə od vurublar. Qeyd etdik ki, ermənilərin çıxarıldığı 12 evin sahəsi Azərbaycanın Qubadlı rayonunun ərazisidir. Ermənilər 1993-cü ildə Qubadlını işğal etdikdən sonra həmin əraziləri Şurnuxun ərazisinə qatıblar.